Xoş gördük hər birinizi, əziz dostlar, salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Bu dəfə də sizin üçün, eyni zamanda ictimaiyyətimiz üçün çox maraqlı olan bir məsələ ətrafında fikir mübadiləsi aparmaq istəyirəm və düşünürəm ki, sizin hər birinizin də bu barədə şəxsi fikirləriniz, mövqeyiniz vardır. Və əlbəttə ki, öncədən hər birinizdən xahiş edirəm ki, bu barədə olan düşüncə və fikirlərinizi sosial şəbəkələrdə paylaşın ki, bu məsələ ilə əlaqədar siyasi manipulyasiya etməyə çalışanların cavabı vaxtında bilinsin. Ümumiyyətlə, məsələ nədən ibarətdir? Çox uzatmadan problemin özünə keçmək istəyirəm. Bildiyiniz kimi, Yeni Azərbaycan Partiyası parlamentin buraxılmasını bağlı təşəbbüslə çıxış edib. Bugün parlamentdə həmin məsələ müzakirə olunub və təbii ki, müvafiq qərarlar qəbul olunub. Lakin, hər zamanki kimi cığal mövqeyindən çıxış edən, əsaslandırılmamış, obyektiv reallıqdan uzaq olan bəhanələrlə bu məsələyə etiraz edən Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura oldu. Və dünən də, yəni bazar günü Milli Şura iclas keçirib, iclasda artıq parlament seçkilərində iştirakdan imtina üçün əsaslar da formalaşdırıb və təxminən 7 bənddən ibarət özləri üçün seçki tələbi irəli sürüblər. Seçki tələbinin birinci bəndi ondan ibarətdir ki, Milli Şura seçki komissiyalarının yenidən formalaşdırılmasını təklif edir. Əvvəla Milli Şuradakılara söyləmək lazımdır ki, belə bir təklifi irəli sürməmişdən öncə Azərbaycan Respublikasının konstitusiyasını, eyni zamanda qanunvericiliyə uyğun olaraq seçki məcəlləsini bir balaca vərəqləmək lazım idi. Bu qədər savadsızlığı, naşılığı və məntiqsizliyi ictimailəşdirməyə ehtiyac yox idi. Əgər Milli Şuradakılar bilmirlərsə, onların hər birinə izah etmək bizim borcumuzdur ki, onlar da bilsinlər ki, seçki məntəqələri, dairə seçki komissiyaları və MSK necə formalaşır. Əgər bilmirlərsə, onlara bir daha yaddaşlıq edək. Birincisi, Azərbaycan Respublikası Mərkəz Seçki Komissiyası, ondan aşağı istiqamətdə formalaşdırılan dairə seçki komissiyaları və məntəqə seçki komissiyaları seçki məcəlləsinin müvafiq maddələrinə uyğun olaraq formalaşdırılır. Seçki məcəlləsinin 24, 30 və 36-cı maddələrə uyğun olaraq Mərkəz Seçki Komissiyasının, Dairə Seçki Komissiyasının və Məntəqə Seçki Komissiyalarının formalaşdırılması həyata keçirilir. Bu isə necə olur? Sonuncu parlament seçkilərindən sonra Milli Məclisdə formalaşmış proporsiyaya uyğun olaraq həmən dediyimiz məntəqə seçki komissiyaları, dairə seçki komissiyaları və MSK formalaşdırılır. Yəni, parlamentdə təmsil olan ən çox deputatlara malik olan partiya, ən az təmsil olunan partiyalar və bir tərəflərdən formalaşır. Bugün artıq Azərbaycan Respublikasında bələdiyyə seçkiləri. Seçki komissiyalarının yenidən formalaşdırılması indiki halda mümkün deyil. Çünki sonuncu parlament seçkiləri keçirilib 2015-ci ildə və onun əsasında da seçki komissiyaları formalaşdırılıb. Və Milli Şura belə bir təklifi irəli sürəndə mütləq bunun amilləri nəzərə almalı idi. Və əlbəttə ki, buradan həm Milli Şuraya, həm də Azərbaycan Xalq Cəbhəsi Partiyasına bir daha xatırlatmalıyıq ki, əgər siz sözün həqiqi mənasında bəhanə deyil, seçki islahatı tələb edirsinizsə, buyurun, qarşıdan gələn parlament seçkilərində iştirak edin. Əgər xalq sizi seçərsə, parlamentdə təmsil olunarsınızsa, əlbəttə ki, sizin də nümayəndələriniz Mərkəz Seçki Komissiyasında, Dairə Seçki Komissiyasında, eləcə də Məntəqə Seçki Komissiyalarında təmsil olunur. Amma indiki məqamda durub Mərkəz Seçki Komissiyaların tərkibi yenidən formalaşdırsın kimi absurd iddia irəli sürmək bu sizin məntiqsizliyinizi və savadsızlığınızı ortaya çıxarır. İkinci tələbləri ondan ibarətdir ki, güya seçkilərdə hansısa namizədlərin qeydə alınmasında əngəllər olur və yaxud da hər hansısa bir subyektiv hərəkətlər həyata keçirilir. Milli Şuranın bu tələbi də başdan ayağa yalandır. Çünki dəfələrlə şahidi olmuşuq ki, seçkidə iştirak etmək istəyən partiyaların namizədləri sənədləri doğru düzgün şəkildə yığırsa və əlbəttə ki, seçki məcəlləsinin tələblərinə uyğun olaraq seçki hərəkətlərini yerinə yetirirsə, həmin namizədlər qeydə alınır. Necə olur ki, 2015-ci ildə Müsavatın və digər partiyaların namizədləri qeydə alınmışdır. Əgər qeydə alınmayacaqsa, elə Müsavatın da müəyyən dairələrdən gedən namizədlərini ləğv edərdilər, onlara maneçilik törədərdilər. Və əlbəttə ki, Milli Şuranın bu iddiası da yalandır.
Onlar sadəcə olaraq bəhanə gətirirlər. Onların üçüncü tələbi isə ondan ibarətdir ki, güya bərabər təşviqat imkanları yaradılmalıdır, ictimai televiziyada çıxış verilməlidir və s. Burada da biz görürük ki, başda əli kərimli olmaqla Milli Şuradakıların heç birinin savadı yoxdur. Onlar ümumiyyətlə qanun nədir bunu bilmirlər. Seçki məcəlləsinin 155-ci maddəsində göstərilir ki, hər hansısa bir partiya və yaxud da partiya bloku Azərbaycan Respublikasının 60-dan artıq dairəsindən namizəd irəli sürərsə, avtomatik olaraq pulsuz təklif olunan təşviqat vasitələrindən istifadə edə bilər. Bu qəzet ola bilər, bu televiziya ola bilər, bu radio ola bilər və s. Amma görünür, Əli Kərimin savadı çatmayıb ki, bircə dəfə seçki məcəlləsini vərəqləsin və görsün ki, siyasi partiyalara, partiyalar blokuna nə zaman pulsuz təşviqat verilir. Bunun üçün elə də güclü savada ehtiyac yoxdur. Sadəcə seçki məcəlləsini vərəqləmək və maddələrə nəzər yetirmək lazım idi. Dördüncü tələblər isə sərbəst toplaşma azadlığı ilə əlaqədardır və əlbəttə ki, bu barədə çox danışmışıq, heç istəmirəm bunun üstündə də dayanım. Özünüz də yaxşı bilirsiniz ki, başda Əli Kərimli olmaqla, cəbhəçilər olmaqla, Milli Şura hər zaman bəhanə gətirib və bundan sui-istifadə edərək yalnız siyasi sifariş yerinə yetirməklə məşğul olub. Əgər onların məqsədi dinc toplaşmaq, sərbəst toplaşma azadlığını təmin etməkdirsə, onlar elə o Azərbaycan Xalq Hərəkatı kimi gedib Lökbatanda mitin keçirə bilərlər. Əgər bundan imtina edirlərsə, demək problem onların özlərindədir. Növbəti tələbləri isə seçki məntəqələrində güya səslərin sayılmasında, eləcə də səslərin sayılmasından sonra yekun protokolların bir nüsxəsinin onlara verilməsində müəyyən problemlər yaradılır deyə onlar təklif irəli sürürlər. Görünür, 26 ilə yaxındır ki, müxalifətdə yer almış Azərbaycan Xalq Cəbhəsi Partiyası və 2013-cü yaranmış Milli Şuranın seçki təcrübəsi yoxdur. Və təbii ki, olmayacaq, çünki onlar elə fəaliyyət göstərdikləri zamandan elə baykot taktikasına üstünlük verərlər, seçkidən hər zaman özlərini kənar tutublar. Ona görə də bilmirlər ki, seçki məntəqələrində səslər sayılandan sonra onların müşahidəsi üçün siyasi partiyaların və yaxud da namizədlərin həm səlahiyyətli nümayəndələrinə, həm də ki, müşahidəçilərə icazə verilir. Onlar əyləşib sona qədər heç bir müdaxilə etmədən seçki məntəqəsinin üzvlərinin səslərin sayılması prosesini müşahidə edə bilər, sonda isə protokolun bir nüsxəsini götürə bilər. Bu, adi bir təcrübədir və dəfələrlə ayrı-ayrı siyasi partiyaların, öz təşəbbüsü ilə müşahidəçilik etmiş şəxslərin son yekun protokolun surətlərini götürdüyünün şahidi olmuşuq. Yəni, bu da Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən irəli sürülmüş absurd bir təklif və iddiadır. Növbəti 6 və 7-ci tələbləri də heç bir reallığa əsaslanmır. Çünki onlar həm siyasi məhbus məsələsindən danışırlar, həm də seçki zamanı şikayətlərə baxılması ilə əlaqədar problemin olduğunu iddia edirlər. Amma əlbəttə ki, hər birimiz yaxşı bilirik ki, seçkidən sonra, seçkinin nəticələrinin təbii ki, tam olaraq yekun nəticələrin elan olunmasına qədər seçkinin nəticələrindən narazı olan şəxslər və yaxud da namizədlər müraciət edirlər həm MSK-ya, həm dairə seçki komissiyalarına, apellyasiya şuralarında onların şikayətlərinə baxılır və yaxud da ki, istəsə əgər məhkəməyə də verir. Yəni, hüquqi prosedur burada çox mükəmməl şəkildə qurulub və qanunvericiliyə uyğun olaraq, xüsusilə də seçki məcəlləsinin tələblərinə uyğun olaraq hər bir namizədin şikayət etmək və onun şikayətinə vaxtında baxılması ilə bağlı hüquqi təsbit olunub. Ona görə Milli Şura iddia edə bilməz ki, bu tələb yerinə yetirilməsə, güya seçki baş tutmayacaq. Və nəhayət siyasi məhbusla bağlı iddiaları da təbii ki, əsassızdır, çünki Azərbaycanda siyasi məhbus yoxdur. Həbs olunanların, xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri konkret cinayətkarlardır. Onlar konkret cinayət törətdiklərinə görə həbs olunublar. Onlar siyasi mövqeyinə və yaxud da ki, siyasi dünya görüşünə görə həbs olunmayıblar. Elə heç uzağa getməyə, Əli Kərimin sürücüsü özü də televiziyalarda etiraf etdi ki, narkotik satışı ilə məşğuldur uzun müddətdir, ona görə də həbs olunub. Bunun harasında siyasət axtaraq, yəni bu müəmmalıdır. Bunu yalnız Əli Kərimli və Milli Şuraçılar bilirlər. Bir sözlə dostlar, gördüyünüz kimi Milli Şura artıq bəhanə axtarır.
Hər zamanki kimi seçkidə iştirak etmək istəmir, boykot taktikasına üstünlük verir. Onlar özləri də yaxşı bilirlər ki, Azərbaycanın 125 dairəsindən hər birindən namizəd irəli sürə bilməyəcəklər. Və hətta heç onların namizədlərin 60-ı da keçməyəcək ki, onlar pulsuz təşviqat efiri də əldə etsinlər. Hətta xalqdan belə səs almayacaqlarına da əmindilər. Ona görə də onlar siyasi sifariş yerinə yetirməklə boykot taktikasına üstünlük verirlər və bununla da onlar çalışacaqlar ki, özlərinin boykot qərarına bəraət qazandırsınlar. Və heç şübhəsiz ki, bu axşamdan başlayaraq Əli Kərimli də çıxacaq canlı yayınlara, onun mətbuat katibi Sevinc Osman qızı, onun köhnə ruporu Qənimət Zahid də təbii ki, ona güzgüdə aslan olduğunu göstərəcəklər və əlbəttə ki, fikirlərini ictimai düşüncə olaraq təqdim etməyə çalışacaqlar. Amma bir daha cəmiyyətimiz də məlumatlansın ki, Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası sadəcə bəhanə gətirir. Onların boykot qərarına sonradan ictimai qınağın olmaması üçün bir bəhanə fonu formalaşdırırlar. Və onu da diqqətə çatdırıq ki, bugünkü seçki məcəlləsi məhz onların tez-tez istinad etdiyi Avropa İttifaqının Venesiya Komissiyası deyilən institut tərəfindən təsdiq olunub. Ona görə də onların bəhanələri və iddiaları, tələbləri yersizdir. Sağ olun dostlar, hələlik.